Görüşdə ölkələrimiz arasında münasibətlərin siyasi, iqtisadi, humanitar, energetika və digər sahələrdə uğurlu inkişaf etdiyi bildirildi. Bolqarıstan prezidentinin Azərbaycana səfərinin ikitərəfli münasibətlərin daha da inkişaf etdirilməsinə töhfə verəcəyinə əminlik ifadə olundu. Ölkələrimiz arasındakı əlaqələrin daha da genişləndirilməsi üçün yaxşı potensialın olduğu vurğulandı. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Görüş geniş tərkibdə nümayəndə heyətlərinin iştirakı ilə davam etdirildi.